Qaynar xəttimizə daxil olan müraciətə əsasən Binəqədi rayonu 7-ci mikrorayon İlham Hacıyev küçəsində yerləşən binanın sakinləri iddia edirlər ki, Interekonom servis şirkəti binanın zirzəmisini zəbt edib və oradan istifadəyə icazə vermir. Onların sözlərinə görə binanın bir blokunda açıq elektrik naqilləri təhlükə yaratsa da, MTK təmir işlərinin aparılmasına icazə vermir. Və zirzəmini bölüb satıblar. Zirzəmin içindən bölüb çölə qapatsıb satıblar bu zirzəmi. Orada kimsə yaşayır? Yaşamır. Ambar kimi istifadə olunur, amma bölünüb satılıbdır. Bəs bu siz sakinlər üçün hansı problemlər yaradır? Ona görə ki, ümumi yaşayış yeridir bura. Məsəl üçün, hansısa bir fövqəladə hal olarsa, sakinlər oraya yığışmalıdır. Və yaxud da belə deyək, nəsə bir hal olarsa, sakinlər oraya yığışmalıdır, amma belə bölüb satıblar buranı. Amma zəbt olunduğu üçün siz oranı istifadə edə bilmirsiniz. İstifadə edə bilmirik. Zirzəmidirsə ora əgər necə satılır? Bu deməli burada yaşayan sakinlərə aiddir. Bizə aidsə kimsə necə onu satır? Bizə o müəmmalı şəkildə qalır. Bu qədər. Başqa Siz həmin zirzəmini necə istifadə edirsiniz? Biz həmin zirzəmi ümumi işlə bir yer kimi də istifadə edə bilərik. Nəqliyyat vasitələrimizi park eləyə bilirik. Fakt indiki dövrdə ətrafda maşın saxlamağa yeri yoxdur. Bu əgər zirzəmi bizə aidsə biz niyə istifadə edə bilmirik? Hüquqşünas Ruslan Vəliyevin sözlərinə görə belə olan hallarda vətəndaşlar problemi ilk növbədə rəsmi qaydada həll etməyə çalışmalıdırlar. Çoxmənzilli binanın sakinləri binanın ümumi idarə etməsini özlərinə götürə bilərlər. Bunun üçün çoxmənzilli binanın sakinlərindən yarısından çoxusu ümumi yığıncaq keçirərək mənzil mülkiyyətçilər müştərək cəmiyyətini yaradırlar. Həmin qərarda həmin cəmiyyətin sədri və digər orqanlarını təsis edib yaradırlar. Dövlət qeydiyyatına alındıqdan sonra binanın sakinləri binanın ümumi idarə etməsini üzərinə götürürlər, ümumi əmlakla bağlı qərarlar qəbul edirlər. Məsələ ilə bağlı sözü gedən binanın MTK-sı ilə əlaqə saxladıq. Bildirildi ki, hazırda işləri məhkəmədədir. Zirzəmi ilə bağlı qeyd olundu ki, həmin sahə sakinlərə məxsus deyil. Ərazi avtomobil dayanacağı kimi nəzərdə tutulub və fiziki şəxslərə satılıb. MTK nümayəndələrinin sözlərinə görə sahənin avtomobil dayanacağı olması barədə rəsmi sənəd də mövcuddur.